Çox hallarda insanlara inam həm də ona görə lazımdır ki, inam insanda xoşbəxtlik yaradır. Bu çox qərbə bir şeydir. Əgər bir şey bizə xoşbəxtlik yaradırsa, müəyyən dövr, dəqiqə, saniyə fərqi yoxdur. Bunu niyə pisdir? Əlbəttə, inamın fanatizminə gedəndə, cinayət törədəndə inama görə, insanlığa qarşı, bəşəriyətə qarşı cinayət törədəndə biz bunu heçdə taraftar olmaq və bu məncə normal ağl məsulu deyil. Artıq o da bir psixoloji pozğunluqdur. Çünki heç kim öldür demir. Heç kim məhv elə demir. Hər kəs deyir yarat. Müqəddəs kitablarda, elmdə deyir yarat. Amma bütün bunları eləmək üçün həqiqətən inam olmalıdır. Bu inam bizim intellektimizə, dünya görüşümüzə, şuurumuza aldığımız informasiyalara söykənəndə bu həm də bizə və ətrafdakılarımıza çox böyük yardım edir. Amma cahilliyə söykənən bütün inanclar həm onu daşıyanlar üçün, həm də onu təbliğ edənlər üçün çox böyük ziyanlı, cəmiyyətə də ziyanlıdır. Maraqlı bir epizod deyəcəm. Bu günlərdə sosial şəbəkələrdə də bu məsələ çox ciddi müzakirə olundu. Şəhid məzarəi ilə bağlı onun dəfn qaydası düzgün yerdə aparılmayıbdı və əlbəttə ki ana fəriət qoparır çünki ə, ən azından hörmət və ehtiram istir və bizim borcumuzdur. Hamımızın borcudur ki o hörmət və ehtiramı yerinə yetirək və o cümlədən məmurun da borcudur. Və məmur həqiqətən borçlududu ona görə ki o vəzifəsində o ola həmin qəhrəmanımız şəhid oldu. Və məmurun dediyi sözə baxın. Axı, məzar yeri dəyişmək dinə inanca uyğun deyil. Demə bir şəhidin məzarına hörmətsizlik eləmək, onu hörmətsiz yerdə dəfnini təşkil etmək dindəndir. İmandandır? Yer dəyişmə immandan deyil. Bax bu riyakarlıqdır. Bu artıq inam deyil. Bax bu riyakarlıqdır və immandan istifadə eləməkdir öz menafəyi üçün, cəmiyyətə ziyan vermək üçün. Bu dəhşəttdir. Bu artıq inam deyil. Bu insan çirkinliyidir və çirkabıdır bu şirkətdən xilas olmaq üçün. Əlbəttə mən demirəm ki, mənəvi saflıq və sərbelə ideallardan hələ danışmırəm. Amma elementar nisbətlər sistemi var və inam, inancımız uşaq vaxtı bizi çox şeylərlə qorxuda bilərdilər. Əgər biz bu gün özündə də uşaq qorxuları ilə yaşayırıqsa və yaşayırıq, fərqi yoxdur kim olur olsun. Hamımızın içində uşaq qorxuları var. Bu uşaq qorxularını dəfn etmək üçün böyməyimiz fiziki yox, mənəvi və Şur baxının böyüməyimizə ehtiyac var. Əgər bu gün hansısa bir məqamda yenidən kitab üzü açıb intellektimizi inkişaf elətdirib, dünya görüşümüzü inkişaf elətdirib, yeni bir həqiqəti qəbul ediriksə, deməli hələ də özümüzə inanırıq. Amma qəbul etməyənlər nə qədər inanclı olsalar da, heç nəyə inanmayan cahillərdir. Bax bu çox təhlükəlidir. Görüşərik.